Dünya ictimaiyyəti Donald Trump'ın prezident seçkilərində qalib gələcəyi təqdirdə onun Rusiya lideri Vladimir Putin ilə danışıqlara başlamaq təşəbbüsünə hazır olmalıdır. Bu barədə Çexiya prezidenti Piotr Pavel deyib. Biz Trump'ın qələbəsinə və onunla Putin'in hər hansı müqavilə imzalamasına hazır olmalıyıq. Belə bir saziş Ukrayna və Avropa üçün sərfəli olmaya bilər. Pavel bildirib, o əlavə eləyib ki, Avropa bununla bağlı müəyyən hazırlıq tədbirləri görməlidir. Bu o demək deyil ki, biz transatlantik əlaqələri və ya Amerika Birləşmiş Ştatlarını müttəfiq kimi şübhə altına alırıq. Amma etiraf etməliyik ki, Trump bir çox şeyə fərqli yanaşır və bunun müəyyən nəticələri ola bilər.